Salam YouTube kanalımın izleyicileri. Bugün sizə magistral yolunun arası 50 metre olan kupçalı, 3 otağlı, tam təmirli həyət evini təqdim edirəm. Ev 2 sot torpağın içində tikilib, yaşayış sahəsi 100 kvadratdır. Evdə su, ışığı, qaz daimidir. Kombi sistemi var. Burası evin qabağıdır. Balkon kimi istifadə eləmək olar. Daxil oluruq evə. Bura evin geniş koridorudur. Yer laminatdır. Bura evin mətbəxidir. Burası evin birinci yatağı otağısıdır. Evin heç bir pəncərəsi divara baxmır. Burası evin ikinci yatağı otağısıdır. Koridoru buradan da göstereyim. Daxil oluruq zala. Bura evin zalıdır. Ev haqqında bir də məlumat verim. Ev Məhəmmədi qəsəbəsindədir. Magistral yolla arası 50 metrdir. 2 sot torpağın içində tikilib. Kupçalıdır. 3 otaqdır. Yaşayış sahəsi 100 kvadratdır. Yerdən kürsülü və qoşadaşla tikilib. Evin qiyməti 62 min manatdır. Realı alıcı olsa qiymətdə endirim ediləcək. Videonu bəyənin, kanalımıza abunə olmağı unutmayın.